Xalq yazıçısı Mövlud Süleymanlı vəfat edib. Bu barədə mərhumun yaxınları sosial şəbəkələrdə məlumat paylaşıb. Xalq yazıçısının bu gün 81 yaşında dünyasını dəyişdiyi bildirilib. Mövlud Süleymanlı bu günlərdə səhhətində yaranan problemlə əlaqədar xəstəxanaya yerləşdirilmişdi. Qeyd etdik ki, ədib 1980-ci illərdən başlayaraq daha çox roman janrına müraciət edib. Onun 2-3 Ceviz Qurdu səs romanları çağdaş Azərbaycan romançılığının inkişafında bir pillədir. Allah rəhmət eləsin.